Qudyalçay üzərində körpüdə son tamamlama işləri görülür. Körpünün avtomobillərin hərəkəti üçün nəzərdə tutulan hissəsi artıq hazırdır. İndi isə piyadalar üçün nəzərdə tutulan hissə tikilir. Burada yaxın günlərdə məhəccərlər quraşdırılacaq. Bundan əlavə körpünün istinad divarları və mühafizə bəndlərində tikintisi davam etdirilir. Çay üzərindəki körpünün tikintisi artıq bitmək üzrədir. Yəni, körpü konstruktiv olaraq tamamlanıb. Körpüdə bardür hissələri bitib. Çay yatağında nəzərdə tutan mühafizə bəndlərdir, istinad divarlarda hələ körpünü üçün ən önəmli konstruksiyalardır. Körpünü mühafizə olunması üçün, qorunması üçün, sel sularından yuyulması üçün olan vacib konstruksiyalarda onlar işlənir.